Maqlar, bu dəfə sizə musiqidən xəbər verəcəyik. Bir-birindən gözəl musiqi nömrələrini ifa edən gənclər Qış Kaleidoskopu adı altında bir araya toplaşdı. Konsert Gənclərə Dəstək layihəsi çərçivəsində həyata keçirildi. İştirakçılar isə Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının, Azərbaycan Milli Konservatoriyasının, Asəf Zeynalı adına Musiqi Kollecinin tələbələri və Respublika, eləcə də beynəlxalq müsabiqələr laureatları idi. Gənclərə Dəstək layihəsi 2016-cı ilin noyabr ayında yaranıb Azərbaycan Respublikasının xalq artisti professor Murad Adıgözəlzadə tərəfindən. Murad müəllim Azərbaycan Dövlət Akademik Filarmoniyasının direktoru kimi hər zaman Gənclərə dəstək olub. Bu səbəbdən 2016-cı ildə belə bir layihə yaratmaq fikrinə gəlib. İlk konsertimiz multikulturalizm ili çərçivəsində keçirildi və sonra silsilə şəklində demək olar ki, hər ay konsertlərimiz artıq ənənə halını aldı. Bu ilk konsertimiz deyil, artıq 2 ildir biz fəaliyyət göstəririk. Layihəmizin adı Gənclərə Dəstəkdir. Adından da görünür ki, gənclərə dəstək olur layihəmiz. Konsert rəngarəng və bir-birindən fərqli ifalarla yadda qaldı. Burada Azərbaycanın ən gözəl musiqi nümunələri ilə yanaşı, ən məşhur dünya əsərləri də səsləndirildi. İfaçılar isə ən səmimi duyğularını notlarla dilə gətirə bildilər. Əgər musiqi ruhun qidasıdırsa, tam əminliklə deyə bilərik ki, tamaşaçılar bu konsertdən zövq alaraq ayrıldılar. Biz də MAQ adından bütün ifaçıları təbrik edərək uğurlarının bol olmasını arzu edirik.